Ay, keçə salağam bu gün sıfırdan qəbula seriyasının biz 3-cü videosundayıq. Keçən dərsdə belə ifadə edərik ki, modelləşdirmənin anlayışıyla tanış olmuşduq ki, modelləşdirmə nədir? Təsvirdir, düzdür? Və informasiya modeli dediyimiz şey bizim vizual ya da audial olaraq, ə, belə deyək ki, səs və ya görüntü olaraq ə, təsvir elədiyimiz format. Aydınlıq ediməyə istəyirəm. İndi Biraz bunu ə, inkişaf elətdirək. Biz informasiyanı necə təsvir eləyə bilərik? Biraz düşünə, yəni modelini qurmaqdan söhbət gedir, düzdür? Ə, informasiya var, belə ola bilər. Yolla gedirik. Fikirləşin ki, kimnəsə yol soruşuruq ki, biz ə, məsəl üçün deyirəm də, mədəniyyət sarayına necə gedə bilərik? İndi Rayzində, yəni başqan qəsəbəsində mədəniyyət sarayımız Təəssüflər olsun ki, xaraba vəziyyətdə qaldığından, fikirlə həqiqətən 10 il əvvələ, 15 il əvvələ xəyalən səyahət eləyirdik 2008-ci ildəyik. Və kimsə yolda soruşur ki, bu Adil İskəndərov adına mədəniyyət sarayı hardadır? Orada da izah eləyirlər ki, məsəl üçün də işıq fovdan qabaqdakı işıq fovu görsən, o da deyəcək ki, bəli, deyir, sağa dönərsən, düpbə düz gedərsən, o da məscidi görəcəksən. Məscidin qabağındakı yoldan sola dön, dübbəyə düz get, ağ rəngdə böyük binadır. Yəni üstü ağ daşlarla bəzədilmiş böyük binadır. İndi təəssüflər olsun ki, indi yoxdur. Məsələ budur ki, burada gördüyünüz kimi 3-5 dənə parametrlə işlədi. Bir bizim qarşıya qoyduğumuz bir məsələ var idi, düzdür? Yəni nəticə almağa çalışdığımız bir məsələ var. Məsələn İkincisi məntiqi mühakimə oldu ortada. Məntiqi mühakimə, mühakimə. Niyə? Çünki sağa və ya sola dön deyirik biz. Adamın məntiqi mühakiməsi olmalıdır ki, sağ və ya solu ayıra bilsin və ya deyirsən ki, işıq foda çatan da çatıb-çatmadığını fərqində olmalıdır. Yəni məntiqi mühakimə budur ki, şuurlu sürətlə seçməyə gedirik. Aydındır? Yəni müəyyən qədər seçmə var. Ya da ki, yəni, məntiqi mühakimə deyirik buna və bir də nəticədən söhbət gedir. Nəticə. Biz yalnız və yalnızsa ha, fələfə fiad elə ki, kiminsə yolu soruşur, o bizə düz izah eləyib və bütün bunların hamısını düzgün yəmin etmiş isə, nəticəni ala bilərik. Fikirləşin ki, kimsə bizlə belə deyək ki, gərbi format oynayıb, dostumuz bizə səhv yolu izah eləyib. Biz də gəlib çıxmışıq, Allah bilir ha. Düzdür? İndi məntiqə görə mən sizə elə məqsəd edirəm budur. Bunların hamısına birlikə biz nə deyirik? Alqaid Algovitam. İzah kimi də belə yazırıq ki, qarşıya qoyulmuş, qarşıya qoyulmuş qoyulmuş. Məsələnin həllinə, amma bu da yəni həll deyəndə səf həldən söhbət getmir əvvəlcədən təyin olunan həldən söhbət gedir, xüsusən budakı. Məsələni müəyyən qaydalar, müəyyən qaydalar çərçivəsindəki, qaydalar çərçivəsindəki, çərçivəsindəki dəki həllinə aparan, həllinə aparan ATS əməllər əməllər İndi instruktsiyada dilən bir anlaş var. Rusçadan Azərbaycan dilinə tərcümədə təlimat deməkdir bu. Yəni əmələ deyəndə biz burada təlimatlardan danışırıq, təlimat. Ya da komandalara adcallığı deyirlər. Komanda da yazmaq olar ki, əmrlər elə komanda əmrlə əmrlər. Çünki yerinə görə dəyişir. Bax məsəl üçün sizə ə, pandemiya dövründə Allah o günləri bizə bir də yaşatmasın. Deyilirdi ki, əllərimizi spirtlə yuvaq. Hətta bir çox yerlərdə bu şəkillər falan asılıb. Yəni təlimat ə, var idi. Şifahi, yazılı, ə, sosial hesablarında olsun ə, dövlətin ə, qurumlarının, ya da ki, belə deyək ki, bloqerlərdə olsun. Daimi bir təbliğat gedirdi. Yəni təlimatları icra etmək üçün deyildilər ki, Maska taxın, əlvizisi, spitlə, təmizliyin əsəvi və laxı. Bu təlimat deyəndə biz çox vaxt belə deyək ki, seçmə olaraq işlətdiyimiz şeylər nəzərdə tutulub ki, təlimat deyəsəm də olar, eləməsəm də olar. Komanda deyəndə çox vaxt biz, yəni mütləq sürətli edilməli olan başa düşürük. Aydan da, yəni hərbi də xüsusən komanda verildi deyəndə sənin buda çıxış yolun yoxdur, icra etməlisən, belə ifadə elə. İndi biz Bunların, yəni informasiya dalqaytımda belə baxanda, mənim harasa getmək istədiyim və ya da ki, məsələnin həlli üçün elədiyim yollardır ki, bunlar da belə deyim ki, informasiyanın qəbulu, saxlanması, emalı və ötürülməsi mərhələlərini yaşaya bilir. Və təsvirinə doyğun gəlir. Yəni başdan gəldiyimiz yolun davamıdır bu. Aydındır? İndi biz alqoritmi, alqoritmi müəyyən qədər başa düşməyə çalışaq ki, Alqoritm özünfərmasiyanın təsvirinin bir növüdür. Əla. Bəs bu təsvir növü necədir? Alqoritm ümumiyyətcə ilkin olaraq biz onu şifahi şifahi və ya bunu gəlin belə deyək, sözlə yazaq. Sözlə. Sözlə. Buna bəzən deyirlər təbii təbii ə, təbii dildə təsvir ya da təbii təsvirdən söhbət gedir. Təbii dildə. Bəzən çaxtırlan nüans nədir? Biz danışanda demişdik axı ki, təbii dildə danışıq var, yəni informasiyanın təbii dildə, bir də formal dildə var. Düzdür? Formal dildə. Formal dildə dedik ki, ixtisas sahiblərinin anladığıdır. Budakı təbii dillə bizim başdan təyin etdiyimiz təbii dil arasında fərq var. Yəni alqoritmin içərisindəki təbii dil demək, sözlə təsvir edən söhbətdir. Yəni eyni terminin iki ayrı yerdə istifadəsidir. Qülləşin ki, eyni söz bir yerdə başqa məna, başqa yerdə başqa məna daşıyır. Burdakı təbii dildə gündəlik həyatda istifadə olunan deməkdir. Burdakı təbii dildə isə belə deyək ki, bundan sonra ifadə eləyəcəyimiz formalarda olmayan deməkdir, belədir. Sözlə nə olanda burada şifahi formada da ola bilər. Bunu bir yerdə yadınızda saxlayın, şifahi. Burada ya da yazılı formada ola bilər, mətn formatında, problem deyil. Tamam? Yəni mətn yazaq bura, mətni Məsələn, elə, bu fikirləşin ki, normalda küçədə heç kim danışmır da 2 vur 2-ni ya da ki 2-nin inteqralını almaq və s. elə xə, düzdür? Bu pisdə formal də ilə uyğun gəlir də. Mən desəm ki, məsəl üçün inteqral x dx sahədən 0-dan 1-ə. Bu normal şərtlər daxilində, normal şərtlər daxilində biz də Gülünc vəziyyət yaradı. Bəs sən niyə belə danışıırsan? Bu konkret demək ki, fiquru göstəriyə də ki, bu sahəsini almaqdan söhbət gedir də hansı sahədə, düzdür? Bu formal dildə təsvir edildi. Amma alqaytma gətirib çıxardanda bu bizdə beləlik təbii dildə təsvir edildi. Çünki sözlərdən istifadə eləyəcəyik o da. Ya da ki, yazılı və ya şifahi formada da bu deyilə bilər. Kim çatır? Amma ə, çaşdırmamaq üçün özünüzə. Çünki bu sual getdi. Demə, fevral ayındakı rəsmi sınağına mən heç sualın razı deyiləm. O da verilən formul uşaqlarə çox çəçsir. Yəni bunu özünüzdə bir qeyd kimi yaza bilərsiniz ki, informasiya informasiya kimi baxırıqsa, bizim təbii dildə və formal dildə aydılışımız olur ixtisasa görə ki, yəni ixtisas yönümlüdürmü bu, yoxsa yəni gündəlik həyatda istifadə olundamı? Yox, alqoritm daxilində baxırıqsa, artıq icrayə görə, bu artıq bizdə təbii dildədir. Aydındır? İndi ikinciyə keçirik. Bizdə ikincidə qrafiki formada təsvir var, qrafiki. Bu qrafiki formada deyəndə bizdə ola bilər şəkillər. Məsəl üçün də 20 şey hansısa bir ə, otağa, o da divarda ə, yazılıb ki, Məsəl üçün də e, siqaret çəkmək olmaz, düzdür? Bu bizdə yazılı formada, yəni təbii dildə ifadə edir də biz informasiyanı ötürürük. Aydındır? Alqoritm biraz başqa cürdür, yəni əməllərin ardıcıllığı sadə ifadə üçün deyil də. Məsələn, girmisiniz, orada yazılıb ayaqqablarınızı çıxarın, şkafə qoyun. Bax, bu yazılıb və orada baxırsan ki, şkaf var. Yəni girişdə görürsən, o söz yazılıb. Bu bir alqoritmdir. Yəni ardıcıl olaraq əməl yerinə yetilməlidir. Bir də var ki, qrafiki təsvir edir. Girəndə şəkil qoyulub, yəni insandır, ayaqqabcsını çıxardıb, bir də ox işarəsi qoyulub. Belə düşünürsən ki, şkafın üstündədir ki, adam ayaqqabcsını şkafa qoyub. Yəni şəkillərlə ola bilər. Ya da bir dənə vərəqin üzərində fikirləşin ki, təlimatın hamısı şəkillərlədir ki, sən nə iş görəcəksən. Məsələn, birinci əlivi yumalısan, məsəl üçün deyirəm, sonra spirtləməlisən və sairə. Laxriyan bundan gedir. Nə bu kanal virusdan çox nümunə gətirəm. Əksəriyyət onu görüb deyə daha rahatlı başa düşmür məncə. Sonra sxemlərlə ola bilər. Sxemlərlə məsələn yanğın zamanı belə ifadə edir ki, hardan ə, çıxmaq lazımdır. Çox binalarda o göstərilir. Yəni bir sxem qoyulur, orada hansı istiqamətdə hərəkət et etmək lazımdır yanğın çıxışında. Bunlar əslində məşqdə ələtdirilməlidir məktəblərdə, universitetlərin hamısında. Təəssüflər olsun ki, edilmir. Deməli sxem sonra 20-də bu sxemin daxilində əslən qalandır. Bir də blok sxemdə təsviri var. Blok sxemdə sxem. Oza artıq əslən alında oqda da oxlar olmalıdır. Bloklar arasında oxlar olub. Məsələn də belə bir blok var. Bu blokdan sonra o biri blok var. Orda da bir ox olması yaxşı olar ya da sözlərlə ifadə olunmalıdır ki, istiqaməti bir tuta bilək. Ayca da bir də chat IO falan da ola bilər, chat IO ola bilər ki o belə deyək ki qrafiki formada alqoritminə nə hara qoyulacağı onlar göstərilməsi üçün. O da bir sxemdə əslində qalanda çətiyirsən əsədə. Yəni məntiq olaraq çətiyirsən bir sxemdir. Bir də cədvəl, cədvəl, çox belə iç içəcə getdi yazla. Cədvəl də dərindən gələn də sxemdir. Yəni sxem deyəndə çox vaxt nə nəzərdə tutulur. Mən sizə onu belə ifadə edim ki, yəni, xətlərin daxilində qalmış hissə biz sxem deyirik. Şəkil yəni daha rəngli forma nəzərdə tuturuq. Aydındır? Amma ümumilikdə bizim ə, belə deyək ki, anlayışımız üçün deyək ki, qrafiki forma, yəni təsviri formadır. Təsvirlə bizə göstərilib ki, nəyi icra etmək lazımdır addıcıllıqlarda. 3-cü Optimiz kitabında birbaşa proqramlaşdırma dilləri yazılıb. Amma mən psevdo kod fikrindən razıyam. Psevdo kod birinci bu soral ə, belə deyək proqramlaşdırma dilində təsvir. Niyə? Pseudo kod fikirləşin ki, kompüterin başa düşəcəyi dildə siz ifadə edirsiniz nə isə. Və məsələn birinci fikirləşirsiniz ki, mən bu evi kompüterdə təsvir eləmək istəyirəm, düzdür? Ya da otağı. Siz o otağı yuxarıdan baxmağı düşünürsünüz ki, hə, otağa yuxarıdan baxdım, əla. Otağın bir qalınlığı var, düzdür? Özünüzə deyirsiniz ki, mən bunu kompüterdə necə təsvir eləyərəm? Bunun üçün bir dənə koordinat başlanğıc nöqtəvinizi götürürsüz. Və bu da qədər olan koordinatı bir məsafə olaraq götürəndə bir ölçü olaraq verirsiniz, düzdür? Və bura qədəri də versin ki, bu sizin ilkin divarınızdır deyək, hə? Düzsümü? Bu içərini, yəni bu nöqtədən bir dən içəri uzadırsınız və eyni məsafəni buradan da götürüb, yəni iç divarın içərisində qalan otaq sahəsini çıxartmağa çalışırıq də deyək. Bax, bunun məntiqini düşünmək özü sizə nə qədər qabaq salır. Bu məntiqlə bir dən düşünüm ki, siz kompüterin başa düşdüyü formada ifadə eləmək istəyirsiniz və normalda bu riyazi formadadır. Çünki təbiətdə olan şeyləri biz riyazi təsvir eləməliyik ki, kompüter də on düsturlarla hesablaya bilək. Siz otağın hündürlüyünü, enini, uzunluğunu riyazi kəmiyyətlər, özürsüz, fiziki kəmiyyətləri riyazi olaraq ifadə edirsiniz də, orada belə də kəmiyyətlər arasında keçidlər də olsun. Bir də deyirəm, kiməsə çətin gələ bilər, amma pseudokod deyəndə şey kompüter necə düşünür, o tipdə yazmaqdır. Klin kod anlayışı da var ümumiyyətcə. Odalara o qədər girməyib bir dəqiqə. Və psevdo koddan sonra biz də proqramlaşdırma dilində, proqramlaşdırma dilində dilində təsvir. İndi məsələ budur ki, biz kompüterin başa düşəcəyi dildə birinci yəni texniki tapşırıq deyilən şey var. Məsəl üçün sizə deyilir ki, ə, bir yerin xəritəsini çəkmək lazımdır. Xəritəni çəkmək üçün nə lazımdır? Onu riyazi olaraq ifadə eləyə bilsəniz, kompüter onun belədir ki, təsvir edə biləcək. Çünki kompüterdə riyazi ifadələr işlənir. Kimsə deyə bilər ki, S bərabərdir VT fizikadakı düsturdur ya da ki, zərayən şiddətinin ölçülməsi və s. Allah. Sonda hesablamadan söhbət gedir də. Biz burada fizikanın hər hansı bir düsturu da olsun, ya işığın yansıması, dispersiyası, nə bilim başqa o da dalğa layda harmonikdir yoxsa belə deyək ki hansısa bir elastikiya da plastik deformasiyada nədəsə ya bunların bizə aidiyəti yoxdur. Bizə birincisi lazımdır ki bu proses stimulyatorlar olur bəzən ki ə, belə deyim ki bir proqram var, o proqrama parametrlər daxil eləyəndə həyatda sən nəyi görəcəksə az qələ ensini ver. Məsələn top yuxarıdan aşağı düşəndə xadalarda yerə toxunacaq azqalı eynisini çıxardır sənə. Bizə lazımdır ki, parametrləri götürək. Yəni fikirləşin, sizin kompüterdə hazır düsturunuz var. Siz sadəcə otağın eyninin uzunluğunu, hündürlüyünü konkret olaraq daxil eləməlisiniz ki, o sizə onu versin, həcmi nə qədərdir. Götürüb orada sizin hesablamanıza ehtiyac yoxdur. Kompüter özü hesablayıcı qurğudur, computing deyirsiz siz hazırınızda. Siz parametrləri, yəni ölçüləri necə götürüb, necə daxil eləyəcəksiniz, hansı addıcılıqdan işləyəcəksiniz. Pseudocode bax sizə bu cür düşünmə tərzinə aşılamaq üçün lazım olan mərhələdir. Allah qoysa biz onu bundan sonrakı videolarda parallel şəkildə algoritm blok sxemdə təsviri və proqramlaşdırma dilində görəcəyik. Yəni biz bu gün nələrə e, belə deyək ki, giriş elədik. Başdan bilirdik ki bizim informasiyamız var. İnformasiyanın prosesləri gedir və alqoritmlə də peyğamlışdırma dillərində də görəcəyik ki, həm prosesdə hələ də ödənilib və biz modelləşdirməni bildik ki, izim informasiyamız təsvir edilə bilər və ümumiyyətlə bu maddi model də var. Onu sorudan əzbər hissələrinə nəqlə saxlamışam. Onları bir dəfəlik əzbərləyəcəksiz, yəda ki, qeydlər aparıb 1-2 dəfə təkrarlaşasınız, bəsdir. Əsas bizim maşın kimi, necə deyirlər, analitik düşünməyə lazım olan analiz eləməli, beynimizi işlətməli yerlərimizi təsvir etməliyik. Biz təsvirin, informasiyanın təsvirinə yata keçə bilərik və informasiyanın təsvirinin alqoritm forması var. Kim çatır nə deməyimsə, alqoritm informasi təsvirinin bir formasıdır əslində qalandır. Yəni bu da bir formatda. Məsəl üçün də geri şirin sayın qarışdırılması. Biz də budan informasiya alırıq da, düzdür? Əlimizi yuyulmağı, ayaqqabğımızı çıxarılmağı uşaqlar daha çox bu belə deyək ki, təzgin altında qalır, daha çox uşaq vaxtındakı. Bunu yeme, onu götürmə, bunu eləmə, onu eləmə. Və bunu instruktsiya kimi, addıcıl, yəni belə deyim ki, təlimat formasında verilsə, bu alqaytma dönür. Yəni tələb olunan nəticəni almaq üçün. Ba evdən çıxırsınız, deyirlər ki, Aptekə gedərsən, flanşer söz yoxdursa alma. Bunun özü də bir alqoritmdir. Aptekə getməlisənsən və alt alqoritmlər qur, alt proqramlar qur. Yəni bu proqram da icra olunmalı bir işdir. Alt proqramlar qur ki, mən aptekə necə gedəcəm? Əczaçıya mən birinci liftdəmin minim və e, fikirləşək ki, binada yuxarı mənzillərdən birindəsən. Liftdəmin minim düşün birinci mərtəbəyə, yoxsa mən pilləkəndən mi düşüm? Məsəl üçün indi tutunan liftdə kimsə qaldığını eşitmirsiz, narahatsınız. Ayaqla düşürsüz. Düzdür? İndi əczaçıya gedəndə evdən deməyiblərsə hansı əczaçıya gedir? Fikirləşirsiniz ki, bu yaxındakı əczaçı getsəm, onsuz da orada çox vaxt heç nə olmur. Oradan bir də fırlanıb dala qaytmalıyam, elə birbaşa gedim. Məsəl üçün də böyük bir market var, onun yandakı əczaçı siz beyninizdə də alt proqramlar qurursunuz. Məntiqi mühakəmələr aparırsınız. Məsələ qoyulur sizə: apteka getmə. Məntiqi mühakəmələr aparırsınız orada və sonda nəticəyə getməyə çalışırsınız. Sizə daima olaraq yenidən məsələ qoyursunuz ki, hansı apteka gedim? Yeni bir məsələdir. Məntiqi mühakəmə yerdirisiz orada. Yaxın və sizə belə deyək ki, işimizə yarayacaq, yəni tələb olunan dərmanların olduğu və orada da gedib soruşub nəticəyə varırsınız. Yoxdusa da yoxdsa da. Məsəl üçün evdən deyiblə falan yerə git. Yoxdsa da deyib yox, -yox qaytdarsın. Yəni bu artıq konkret olaraq deyilən bir şeydir. Məsəl üçün deyirəm də, evdən deyirlər ki, cama ilə git çörəy al gəl. E, yoxdsa da, yəni zavod çörəyin deyirlər də. Yoxdsa da deyib yox təndirə də deyəsən, ordan təndir alarsan. Yəni mən artıq zavod çörəyi üçün dükana girib 20 dənə dükanı gəzməyimə lazım ki, görən hansında zavod çörəyi var. Bizim evə zavod çörəyi lazımdır. Konkret deyiblərdə. Epidensiyə get yaxın yerə. Vaça gələrsən, eybi yox. Yoxdursa da get təndəd aldı, onun yanında təndir var. Yəni bax bu bizim alqoritm dediyimiz şey, məsələ qoyuluşu, məntiqi mühafizə və nəticəyə getmək. Başqa bir şey deyil. Və bunun təsviri müxtəlif formalarda ola bilər. Ya sizə sözləndə ilə bilə, şəkli çəkib verə bilərlər. Məsəl üçün də Maşına ümumi sərs harası gedəcəksin. Viza vurduz, məsafəni falan özü çıxar. 30 kilometrajı qədər. Oxla göstər ki, falan yerə getməzsən. O da belqaytımda hardan sola, hardan e, dönməlisən, onları da sənə verir. Ya e, qrafiki formadadır. Bir davad biz bunu təq təqrama dilinə çeviririk. Aydındır? Bu qədər inşallah ki, e, davamlı ola tam başa düşməyimiz üçün gələn bunlardır. Yəni çox qıdaldım. Ciddən çox qıdaldım. Alqaytım uşaqlar çox vaxt yarı yamalıq öyrənirlər buranın girişini tam götdürə bilsə, bundan sonra da bizdə yaxşı gedəcək. Allah məhəmdə